terminal açıq əməliyyatların açılış zamanı, açılış qiyməti, mənfəət zərər vəziyyəti, take profit, stop loss səviyyələrini və miqdar kimi məlumatları özündə əks etdirir. Risk analizi açıq əməliyyatlarınızın risk bölüşünü göstərir. Burada siz hansı maliyyə aləti ilə hansı səviyyədə əməliyyat icra edildiyini və hal-hazırda olan aktivinizi müşahidə edə bilərsiniz. Account history bölməsində isə bağlanmış əməliyyatlarınızın xilasəsini görə bilərsiniz. Mausun üzərindən sağ düyməni klik etməklə istənilən zaman intervalını seçib əməliyyatlarınızı incələyə bilərsiniz. Xəbər axınını terminalın üst bölməsindən izləməklə yanaşı, siz mausun üzərində sağ klik etməklə bildirişləri aktiv edə və ya aktiv etdiyiniz bildirişləri yeniləyə bilərsiniz. Mailbox bölümündə investor şirkət tərəfindən göndərilən məktublar oxuya, journal bölməsində isə terminalda icra etdiyiniz əməliyyatları texniki qeydiyyatını izləyə bilərsiniz.